Salam, əziz və sevimli xalqımız. İstədim mən dünənki sevincimi sizinlə paylaşım, videoya çəkərək. Göydə uca Allahımız, yerdə sizin dualarınız məni sağlığıma, can sağlığıma qovuşdurdu. Çox sağ olun. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm, minnətdaram dualarınız üçün. Hörmətli xalqımızın əzizi, sevimlimiz, bizim möhtərəm cənab prezidentimiz İlham Əliyev, gözəl birinci xanımımız, vitse prezidentimiz, çox dəyərli, çox sevimli Mehriban xanım Əliyeva, dəyərli Heydər Əliyev fondu. Sizə də sonsuz minnətdaram, sonsuz minnətdaram, çox sağ olun, təşəkkürlərimi bildirirəm. Qarşınızda baş əyirəm. Məni böyük bəladan xilas elədiniz. Mən sizlərin sayəsində göydə Allah həyatınızda siz. Sizin sayənizdə mən öz can sağlığıma qovuşdum. Cənab prezidentimiz, çox sağ olun. Məni bir daha sevindirdiniz. Böyük bir sıxıntıdan mənə qutardınız. Evimizi bizə qaytardınız. Bunun üçün mən nə qədər sizə duacıyam, Mehriban xanım. Cənab prezident, hörmətli Heydər Əliyev fondu və əziz sənətsevər xalqımız. Mən hamınıza çox-çox minnətdaram dualarınız üçün, mənə göstərdiyiniz qayğı üçün. Allah sizdən razı olsun, Allah sizə can sağlığı, uzun ömür versin. Var olasınız, minnətdaram sizə.